Bakıda Risk Management Peşəkarları Birliği tərəfindən 28 aprel Ümumdünya Əməyi Mühafizəsi gününə həsr olunmuş 2-ci illik sətəm konferansı keçirilib. 250 nəfərdən çox yerli və xarici şirkət nümayəndələrinin iştirak etdiyi beynəlxalq səviyyəli tədbir Azərbaycanda sətəm sahəsinin peşəkarlarını bir araya gətirib. Bugünkü forum Ümumdünya Peşə Sağlamlığı və Əməyin Mühafizəsi günüdür. İlk dəfə 1996-cı ildə iş qəzaları zamanı həyatını itirənlərin anım günü kimi qeyd olunub BMT tərəfindən. Əsas məqsəd sağlamlıq və əməyin mühafizəsi sahəsində yaxşı ənənələri inkişaf elətdirməkdir. Hadisələrin qarşısını almaq üçün tədbirlərin görülməsi. Konferans beynəlxalq təşkilatlar, dövlət orqanları, sətəm mütəxəssisləri və mükafatlar adlı 4 paneldən ibarət olaraq keçirilib. Keyfiyyət və biznesin digər sahələrində gündəmə gələn çətinliklərin həll yollarının araşdırılması ilə yanaşı, panellər üzrə verilən suallar da cavablandırılıb. Beynəlxalq Əmək Təşkilatının təsis etdiyi 28 aprel Ümumdünya Əməyi Mühafizəsi gününə həsr olunan 2-ci illik sətəm konfransı və bu kimi tədbirlər sağlamlıq, təhlükəsizlik və ekoloji risklərin idarə olunmasına dəstək olaraq həyata keçirilir.